Salam uşaqlar, buraxılış imtihanında sizə düşə biləcək, ümumiyyətlə imtihanında sizə düşə biləcək, çaşdıra biləcək testlərlə, məqamlarla bağlı yeni bir video ilə sizin qarşınızdayıq. Deməli, əvvəldən də qeyd elədiyim kimi, imtihana qədər bu tipdə videolar çəkərək, imtihanda sizə nə tipdə testlər düşsə, sizə nələr çaşdıra bilər həmin testlərin içərisində, onlara sizinlə birlikdə baxmağa çalışacaq inşallah. Videonun dərsin izahına keçməmişdən əvvəl bildirmək istəyirəm ki, əgər imtihana qədər bu tipdə izahlarımızın, videolarımızın hər gün gəlməyini istəyirsinizsə, kanala abunə olaraq, kanalın videoları paylaşıb, bəyənərək bizə dəstək olun ki, yəni biz də görək ki, buna tələbat var, yəni imtihana qədər hər gün çalışıb sizə dəstək olaq bu tip suallarla. Deməli, başlayaq. Yəni burada 2-3 sual sizə təqdim etməyə çalışacağım və sualların üzərində müxtəlif məqamlara toxunacağım ki, yəni filan məqamlarda diqqətli olmaq lazımdır, filan məqamlar bizi çaşdıra bilər. Yəni, videonu izah edəyik, onları da deyəcəm yəni. Deməli, birinci sualda bizdən nə istəyir? Baxaq, qələmi seçə. Dil dərslərindən pis qiymət almış, sinifdə qalmış şagird adını qazanmışdır. Cümləsinə aid yanlış fikri seçin, deyir. Feil sifətli ifadə ondan xəbər var. Baxın, nə etmiş, qiymət almış. Xəbərimiz birinci nə ilə ifadə olunub? Qiymət almaq, frazoloji birləşmə ilə. Bir xəbər frazoloji birləşmə. Şagird adını qazanmışdır. Ad qazanmaq frazoloji birləşmədir. Şagird sözdə adına ilə birlikdə ikinci növ təsir bağışladığı üçün, ona aid olduğu üçün şagird adını qazanıb birlikdə oldu frazoloji birləşmə. Hər ikisi frazoloji birləşmə ilə ifadə olunub. Feil sifətində ifadə olunan xəbər yoxdur. İki səhvdir. Feil sifət tərkibində ifadə olunan iki təyin var deyir. Feil sifət baxaq görək təyinlərimiz hanı. Deməli, pis qiymət almış. Baxın, qiymət almaq nədir? Feildir. Necə qiymət almış? Qabağında, feilin qabağında işləndiyinə görə bu işi oldu. Tərzi hərəkət zərfi. Burada birinci cümlədə. Deməli, təyinimiz yoxdur. Sinifdə qalmış şagird adını qazanmışdır. Baxın, necə şagird adını qazanıb? Şagird adını qazanıb, sinifdə qalmış. Baxın, bu da feildən əvvəl işləndiyinə görə nə tərzdə şagird adını qazanmış, nə cürdə şagird adını qazanıb, deməli, bu da oldu tərzi hərəkət zərfi. Yəni, hər hansı bir necə şagird, daha doğrusu buna təyin kimi yanaşa bilərikmi birinci tərəfinə aid olduğuna görə. Necə şagird, sinifdə qalmış şagird. Düzdür, buna şagird, sinifdə qalmış şagird, yəni bu şagird sözünə sırf aid olduğuna görə, tərkiblərdə var, yəni təyin, daha doğrusu təyin keçəndə görə bilərik ki, təyin bəzən feilə də aid ola bilir, feil də izah edə bilir. Orada qeyd olunub ki, feillər tərkiblə ifadə olunduqda, yəni tərkibi feillər olduqda, o let, binlən düzələn feillərin birinci tərəfinə aid olduqda təyin kimi götürmək olar. Burada sinifdə qalmışı feil sifət tərkiblə ifadə olmuş təyin kimi götürmək olar. Amma yenə də burada feil sifət tərkibindən ifadə olunan iki təyin yox, bir təyinimiz var. Deməli, iki də səhvdir. Feillərdən ikisi məlum, biri məsul növlərdir. Baxın, almış. Hər hansı bir digər növlərin əlaməti yoxdur. Əlaməti şəkildisi də olmayan bir dənə olduğu məlum növdür, yəni xüsus şəkildisi olmayan. Qalmış. Hər hansı bir digər növlərin şəkildisi yoxdur, bu da olur. Məlum növ qazanmaq da eyni ilə. Qazan köçdü, sadədir, yəni bu da olacaq. Deməli, məlum növdür. Bu isə deyir, ikisi məlum, biri məçuldur. Bu da səhvdir. Sonra, xəbərin hər ikisi sadədir. Xəbərlərin hər ikisi sadədir. Biri söz, digəri sabit sözü birləşməsinin ifadə olunub. Onu dedik, xəbərin hər ikisi sadədir. Çünki frazoloji birləşməsinin ifadə olunub. Amma deyir, biri sözlə, digəri söz birləşməsinin ifadə olunub. Sabit söz birləşməsinin. Xeyr, hər ikisi sabit söz birləşməsinin ifadə olunub. Yəni, frazoloji birləşməsinin 4 səhvdir. Cümlədə 5 isim, 3 feil, 1 sifətdən istifadə olunub. Baxaq. Deməli, dərslərindən bir dənə isim. Pis qiymət, pis. Pis oldu, feilin qabağında gəldiyinə görə. Zərf, qiymət almaqda feil. Bir dənə də feil var burada. Sinifdə iki dənə isim. Qalmış iki dənə feil. Şagird adını qazanmaqda dediyi bir dənə frazoloji birləşmədir. Frazoloji birləşmədə feil əzəb olunur. Deməli, 3 dənə də feil. 2 ismimiz var.
3 tane de feilimiz. Ümumiyyətlə burada sifət yoxdur. Deməli 5 də səhvdir. Deməli belə. Keçək ikinci sualda görə bizdən nə istəyir? Feil sifət tərkibi ilə ifadə olunan təyinlər. Baxaq. Burada nə idi mədim? Hə. Siz mən burada onu deyəcəydim. Bax. Necə şagird baxın deyərsiz ki, ad kazanmıştır. Nə ad kazanmıştır? Şagird adı. Bax bu cür yanaşa bilərsiniz. Necə şagird sinifdə qalmış, necə şagird dərslərindən pis qiymət almış. Xeyr. Baxın burada bu almış zaman şəkilcisidirmiş burada. Yəni feil sifətinin şəkilcisi deyil. Bu hadisə birinci baş verməlidir. O dərslərindən pis qiymət almalıdır ki, sonra hər hansı bir deyək ki, ad kazansın, pis qiymət alsın, mənfaat kazanacaq, o da öz yerində. Dərslərindən pis qiymət almışdır. Xəbərli şəkilcisi İxtisar olunub, sonra sinifdə qalmış, şagird adını qazanmışdır. Baxın, burada, yəni, xəbər birinci almış xəbərdə dır şəkilçisi ilə istifadə olmalıdır aslında, amma ixtisar olunub. Yəni, orada almış sözü feili sifət şəkilçisi, yəni onun üzərindəki mış feili sifət şəkilçisi deyil. Yəni, feili sifətin, necə deyim, birinci sinifdə qalmışla bu almışı da tərkib hesab eləyib feili sifət demin qətiyyənlə. Yəni fikir verin ki, hansı məqamda işlənir. 2-yə baxaq, feil sifət tərkibli ifadə olunan təyinlər işlənmiş cümləni müəyyən edin deyir. Sən, feil sifət tərkibli ifadə olunsun və təyin olsun. Səni görüb gələnlər mənə səni xatırlar. Nə edir? Xatırladır. Kim səni görüb gələnlər? Feil sifət tərkibi var, amma mübtədadır. Bir getdi. Oxuya bilən şagirdlər öndə oturanlar. Öndə oturanlar. Kimdir oturanlardır? Kim şagirdlər? Hansı şagirdlər oxuya bilər? Bəli, təyinimiz də var, feil sifət də var, amma tərkib deyil. Oxuya bilmək birlikdə tərkibi. Feil olduğuna görə, tərkib feildə bir dənə söz olduğuna görə bu tərkib ola bilməz. 2 də getdi. Ona pislik edən oğlanın çəkindiyi üçün olmalıdır yəqin ki. Yəni, üçün onu sevən oğlanı görmürdü. Nə etmirdi? Görmürdü. Kimi oğlanı, hansı oğlanı onu sevən. Düzdür, burada feil sifət tərkibinin ifadə olunan təyinimiz var. Nə üçün deməli görmürdü? Ona pislik edən oğlandan çəkindiyi üçün. Bu isə birlikdə səhvlikdir. Burada bəli, bir dənə feil sifət tərkibində ifadə olunan təyinimiz var. Dünya görmüş, həyatı dərk etmiş adamlarla söhbət etmək insanı kamilləşdirir. Baxın, nə edir? Kamilləşdirir. Nə? Dünya görmüş, həyatı dərk etmiş adamlarla söhbət etmək. Baxın, bu birlikdə mübtədadır. Baxın, diqqətli olun. Mübtəda deməlilərdən ifadə olunub məstər tərkibi ilə. Məstər tərkibində feil sifət tərkibləri, bax, deyə bilərsiniz var. Necə adam dünya görmüş adam, necə adam həyatı dərk etmiş adam. Baxın, amma biz bunlara müstəqil şəkildə təyin edə bilmərik. Yaxud, məsdər feil sifət tərkibləri özü də məsdər tərkibinə daxil olaraq, deməli, birlikdə mübtəda olur. Biz bunları müstəqil yanaşıb təyin edə bilmərik. Mübtədamız budur. Nə edir, kamilləşdirir, nə? Dünya görmüş, həyat dərk edilmiş adamlarla söhbət etmək. Bu oldu birlikdə mübtəda. Deməli, burada da yoxdur. Dediyim kimi, bunu diqqət edin və, deməli, məsdər tərkibinin tərkibinə daxil olan feil sifətləri ayrıca təyin götürməyin qətiyyən. Çünki onlar özü də müstəqil deyil, tərkibə daxildir və tərkibdə, məsdər tərkibdə mübtədadır. Onun əmrisi dünyanın hər yerini gəzmiş, bütün görməli yerləri görmüş, qocalandan sonra vətənə qayıtmışdı. Baxın, nə etmişdi? Nə etmiş? Gəzmiş. Kim onun əmrisi? Nə etmiş? Görmüş. Kim onun əmrisi? Nə etmiş? Qayıtmışdı. Kim onun əmrisi? Baxın, burada xəmciz xəbərlər var. Zaman şəkildisi, keçmiş zaman şəkildisi qəbul etmiş. Amma sonuncu, yəni, dığısı ixtisar olunub da, onun nəmsi dünyanın hər yerini gəzmişdi, bütün görməli yerləri görmüşdü, qocalandan sonra vətənə qayıtmışdı. Bu da siz ümumiyyətlə, deməli, bütün yerləri görmüş, qocalandan sonra vətənə qayıtmış. Hə, yəni, burada demək istədiyim, bu mışlara yenə də feil sifət şəkildisi kimi yanaşmayın. Gördüyümüz kimi, bunlar zaman şəkilçisidir. Nə etmiş, görmüş, nə etmiş, gəzmiş, nə etmiş, qayıtmış, nə etmək sualı, nə etmiş sualı, feil sifətin sualı ola bilər. Xeyr, feil sifətin sualı necə nəzür hansıdır. Ona görə bunda da diqqətli ol. Burada deməli bir dənə oldu o zaman. Onu sevən. Onu sevən feil sifət tərkibində ifadə olunan təyindir. Sabahaq yağışdaşlar sözünün eksik təhlilə bağlı doğru fikri göstərin deyir. Doğru fikri göstərməyimizi istəyir. Deməli, kökü feil yarandığı nitkisəsi isimdir. Yarışdakılar, baxın, yarış həm feil ola bilər, həm də isim. Məsəl üçün, yarış başlandı, bu zaman yarış isimdir və
Məsələn, deyirəm, sən get onunla yarış. Neyət yarış bu zamansa feildir. İndi biz nə bilək buradakı yarış feildir yoxsa isimdir? Bu məqam yəqin ki, sizə bəllidir. Biz yarış sözünün üzərinə artırılan son şəkilçini həm bir dənə feili, həm də adlara, ismi artırmağa çalışacaq. Hansını artırırsa, deməli, bu yarışda olur. Baxın, daşı şəkilçisi də həmişə adlara artırılır. Feilləri artıra bilmir. Yəni, evdəkilər, küçədəkilər, nə bilim, bu tipli sözlər artırılır. Ona görə də, yəni, biz feili artıra bilmədiyimizə görə, buradakı yarışda feil olmayacaq, isim olacaq. Deməli, köküdə isimdir, yarandığı nitq səsdə isimdir. Yəni, bu bir dənə şəkilçi var da, burada yarış, köçdür, daşıda leksik. Yarışdakılar sözü də həm köküdə isimdir, yarandığı nitq səsdə isimdir. Yarandığı, sözün yarandığı nitq səsini tapanda demişdik, nə edirdik? Sözdəki sonuncu leksik şəkilçini götürürdük, görürdük, yəni daşıda, gördüyü daş şəkilçisi nəyə artırılıbsa, deməli o söz ondan yarılıb. Yarışdakılar sözündə də bir dənə leksik şəkilçisi var. Yarışdakılar sözündə də o leksik şəkilçisini götürürük, daşı, yerdə qaldı yarış. Deməli yarışdakılar sözü yarış sözündən yarılıb. Kökü də isimdir, yarandığı nitq səsdə isimdir. Quruluşda düzəltmədir, bəli. Sözün kökünü ifadə etdiyi mənə bir işdə üstün gəlmək üçün bir-birini keçməyə çalışmaq deməkdir, bəli. Yarış sözünü ifadə etdiyi mənə eyni ilə budur. Yəni yazıb baxa bilərsiniz. Deməli, iki düzdür. Tək mənalı sözdür, vurğu sonuncu hecəyə düşür. Yarışdakılar, bəli, vurğu sonuncu hecəyə düşür. Tək mənalı, bəli. Yarış ola bilər çox mənalı. Yarış, məsəl üçün, nə bilim, həyat yarışında filan kəsə ucuzdum, nə bilim, həyat yarışında məğlub oldum. Bu tipli cümlələrdə yarış məcazi mənasında çox mənalı ola bilər. Amma bizə sözün kökünə baxmağı demir, ümumi sözüdür. Biz yarışdakılar sözünə baxmalıyıq. Yarışdakılar sözü də, bəli, tək mənalı, çox mənalı işlə də bilmirik məcazi mənada. Dediyim kimi kökünə baxmırıq, biz sözün özünə baxırıq. Bizdə də söz verilən söz yarışdakılardır, yarış sözü deyil. Tək mənalı vurğuda sonuncuya düşür. Düzdür. Sözün kökü isimdir, bəli, dediyi bayaq isimdir, niyəsində dediyi. Dörddə düzdür. Söz iki leksik bir qramatik şəkildən ibarətdir. Xeyr, sözdə bir dənə leksik şəkildə var. Yəni, dedim, sözün kökünü yar götürə bilmərik. Yəni, yarmağın yarışla nə əlaqəsi var? Yox, təbii ki. Yarış köküdür, daşı leksik, illardır qramatik. Bir leksik bir qramatik şəkilçi var. Bu qədər yəni. Dediyim kimi sözün kökünü biz yar götürməyimiz, yəni yarmaqla, hər hansısa yarmaqla yarışmağın bir əlaqəsi yoxdur və o yar ismi ilə yarışmağın əlaqəsi yoxdur. Ona görə də sözün kökünü birbaşa yarış götürürük. Burada başqa deyəcəyimiz nə qaldı? Məncə heç nə. Dediyim kimi uşaqlar, əvvəldə də qeyd elədim. Təzdən danışıb başınızı ağrıdıb sizi yormaq istəmirəm. İmtihana qədər bu tipdə məqamlarla, bu tipdə testlərlə hər gün sizə kömək eləməyimizi istəyirsinizsə, kanala abunə olmağı unutmayın. Əgər hər hansı bir dəyişim görəriksə bu videodan sonra kanalda, yəni davamlı olaraq gündə bir video, iki video çəkib sizə kömək olmağa çalışacaq. Bu qədər, gələn videolarda görüşənə qədər.